Ümumiyyətlə, müəllim qoşuldu, elə çox məqamında qoşulub. Bu barədə də ümumiyyətlə, bəndə fikirləri maraqlıdır. Ümumiyyətlə, bəy, xoş gördük sizi. Hoş geldin, akşam seyir. Axirət xeyir olsun, qardaş. Mətləb bəy, bu dediyimiz fikirə siz necə yanaşırsınız, baxırsınız? Bax, istər Eldar Mahmudovun, istərsə bu qanunsuz işlər aparan müstəntiqlər, prokurorların məhkəmədən çoxunun haqqında hökm var, bilirsiniz. Bunların cinayətçi olduğunu cəmiyyət bilir. Bunların apardığı bu işlərə etibar eləmək olar, yox da yox. Qurban bəy, axşamınız xeyir. Sizin izləyicilərə də salam deyirəm. Bilmək istəyirəm, sizin kanalda ümumiyyətlə Aydın Qəhrəmanov vardı. O da bəraət almışdı. Həbs eləmişlər günahsız. 9 il yatmışdı. Sonra bəraət almışdı. Onun haqqında məlumatınız var? Kimdir Aydın Qəhrəmanov? İlk dəfə eşidirəm. Hə, deməli 9 il onu bir qadınla yaşayırmış. Onun da qardaşı qızı da orada yaşayırmışlar. Sonra elə olub ki, bunlara dərman lazım olub. Dərmanların adları da var məndə. O dərmanları gətirib verib bu həm qadına, həm də uşağa. Bunlar ikisi dərmandan zəhərləniblər, ölüblər. Və sonra da bunu günahlandırıblar ki, bunları bu öldürüb və həbs eləyiblər. Həbs eləyiblər. Siz təsəvvür edin ki, 6 il istintaq gedib, 6 il istintaq. 6 ildən sonra bunu hadisə olub 2003-cü ildə, bunu həbs eləyiblər 2013-cü ildə. Gedib. Sonra hətta 4 ildə Bakı Apellyasiya Məhkəməsində istintaq. 4 il? Bəli. Deməli 2003-cü ildə hadisə olub. Bunu da 2013-də də həbs eləyiblər. 2022-də də bəraət alıb. Və təsəvvür edin ki, bu 9 il günahsız yatıb. Axırıncı dəfədə apellyasiya ona bəraət verib, ondan sonra prokuror etiraz eləyib, ali məhkəməyə protest verib və ali məhkəmədə apellyasiya məhkəməsinin hökmünü qüvvədə saxlayıb. Təsəvvür edin ki, bu adam 9 il günahsız yerə yatıb. Mənim, düzdür, o da vacib məsələlərdən biridir. Sonra müraciət eləyib, iddiarcəsində müraciət eləyib ki, təzminat istəyir. 1 milyon manatlı təzminat yazıb, ona cəmi 103 min, 104 min təzminat kəsiblər məhkəmə tərəfindən. 9 il deməli həyatını alıblar, 100 min pul veriblər. Bəli, haradasa elə bil ki, ayinə 1000 manat hesab eləyiblər, necə hesab eləyiblər, yəni bunların öz raşotları var da, başqasına verəndə qəpi ilə, özlərinə çatanda milyonla. Yəni bu cür, bundan başqa digər bir nəfər də var, o da 4 il yatıb, o da günahsız yatıb, sonra bəraət alıb. Mənim fikrim var ki, sizinlə mövzuda danışaq, bir bu kanalda bunun müzakirəsinə bıraq. Burada söhbət təkcə ondan getmir ki, tutaq ki, bu bəraət aldı, getdi, təzminat da aldı və bu hökmə, bu istintaqı aparan müstəntiq var. Bəs bunu iş kəsən hakim var, hakimlər var və onların haqqında hətta cinayət məcəlləsində siz məndən yaxşı bilirsiniz. Cinayət məcəlləsində o hakimlər üçün xüsusi maddələr var, əgər əsasız qanun qüsusunda. Bəli. Yəni, bunlar və bunu olmalıdır. Bu adam bunun həyatının 9 ilini sən uğurlayıbsən. İndi gəl cavab verməsən. İndi gəl hələ mənim yadıma gəlmiş ki, bir dəfə də olsun yadıma gəlmiş ki, hansısa bir qanunsuz hökmə görə, hansısa bir müstəntiqə və yaxud da ki, hakimə nəsə bir cəza veriblər. Heç verməyiblər. Bu sizin dediyiniz misalda Eurovision-dəki məsələdə, onun Namizəd müəllimdən bizim bu haqda söhbətimiz olub. Namizəd müəllimdə o hökm var, onu diqqətlə o araşdırır. Yəqin ki, o mövzuda da biz nə vaxtsa qaydarıq. Bir dənə onlar deyirlər ki, görəm də bu heç nədən günahsız. Amma burada həm də ki, bunlar bu adamı həb günahsız həbs eləyiblər. O dərman zəhərlənmə ilə bağlı bu dərmanın səbəbkarı, günahkarı kimdir, bunların haqqında deyiz bir ölçü götürməyib. Yəni, müstəntiq yəni çağırıb, haqq hesabı çəkib, qutarıb gedib oradan da. Faktlı olub ki, sonra da ekspert müəyyənləşdirir ki, bəli, bu dərmandan bunlar zəhərlənməyirlər. Bu yüzlərlə belə işlər var, bunun və Azərbaycanda. Hakimlər, mən öz təcrübəmdən də bilirəm, son bax bir ildir, bəlkə də 20 dənə, 25 dənə iddia ərizəsi gedib inzibati məhkəmədə. Deyirəm ki, hakimdən soruşuram, deyirəm, mənim sərbəst toplaşma hüququm var, yoxdur. Deyir, var. Deyirəm, mən də müraciət eləmişəm Bakı İcra Hakimiyyətinə. O da məqsədə uyğun bilməyib.
İndi sizə müraciət edirəm, siz də rədd edirsiniz. Deyir, yox, siz başqa vasitələr tapın. Deyirəm, hansı vasitə tapayım? Vertolyotla gedib düşməliydim baş icra hakimiyyətinin qabağına. Ya nə etməliydim? Avtomatik olaraq qayda belədir bu dəqiqə. İnzibati məhkəmələr rədd edir. Apellyasiya da onu qüvvədə saxlayır. Sonra da gedir Ali Məhkəmə, orada da qüvvədə saxlayır. Yəni məhkəmələr faktiki olaraq qanunla işləmirlər. Bu gün siyasiləşir o məhkəmələr. Ona görə də burada prokuror təsəvvür edir, gör nə qədər gör bunlar üzr istəyirəm ifadə edir, həyatsızlaşıblar ki, hətta bu adam 9 ildən sonra bəraət aldığı halda yenə də dövlət ittihamçısı protest verir ki, yox, bu gedib yatmalıdır orada. Özü də ömürlük veriblər, Qurban bəy, ömürlük. Ömürlüyün 9 ilini yatıb çıxma bilə. Ona görə də bizim bu məhkəmələrdə bunlar adi bir haldır. Bilirsiniz, Qurban bəy, bunun bir səbəbi də nədir? Mənim pensiya ilə bağlı bir məsələm vardı, müraciət eləmişəm. Keçən ilin haradasa 5-ci ayından. İndi də biraz daha sonra bu ilim 1 il tamam olacaq da. Hakimə deyirəm ki, nə məsələdir də? Siz yəni niyə bunu? Bir gündə bəlkə də 20 işə baxırlar. Ha, bu 20 işə baxan, 20 işə baxan hakim nə biləcək ki, necə məsələnin mahiyyətini necə varacaq o? Elə məhkəmə var ki, rayon məhkəməsi, Mədlə müəllim, hakimin iş işi gün ərzində 30-40-dır. Mən şəxsən Nəsimi məhkəməsində bir hakimin gözüm görmüşəm, bir gündə 34 iş təyin eləmişdi, baxmalıdır göyə. Fiziki ora çatdırmaq mümkün deyil onu. Qurban bəy, bu məhkəmələrin yüklənməsinin bir çox səbəbləri var. Bir dənə də səbəb bilirsin nədir? Çox maraqlıdır. Mənim bir ali məhkəmədən bir tanışım vardı, indi təqaüdə çıxıb. Deyir, biz təhlil elədik, məlum oldu ki, yəni bu sosial təminat, əhali və o sosial təminat naziri deyirik də biz ona. Deməli, orada onların deyir iddialarının 82% rədd olunur. Mən pensiyonerə müraciət edirəm, məhkəmə baxır, qərar çıxardır, görür ki, mən haqlıyam, qərar çıxardır mənim xeyrimə. Əl çəkmir o sosial təminat naziri. Sahil babayı əl çəkmir. Mən bu dəfə çox gözləyirdim ki, nəhayət keç olmasa bəlkə də bu iki nəfər, biri Daxişlər naziri, biri də fikirləşirdim ki, yəqin bu sosial təminat naziri, bunlar yeni tərkibdə olmayacaq. Amma faydası nədir? O qədər şikayətlər var, o qədər şikayətlər var. O qədər şikayətlər var. Şikayətlərə görə deyirsiniz? Bəli, bəli. Yəni, bu naziri əslində qalanda sosial müdafiə naziridir. Sosial müdafiəsizlər naziridir ki, bu adam xüsusi bir dənə mərkəz yaradıb. Məhkəmələrdə işlərin baxılması üzrə mərkəz. Tapşırıq da verib ki, birinci instansiya məhkəməsindən ali məhkəmədə daxil olmaqla o qərarlar qanunudur, qanunsuzdur, ali məhkəmənin qərarından sonra siz verirsiniz. 82% nə deməkdir? Hakimə deyirəm ki, bəs siz bu, deyirəm, bir günlər elə mən baxıram, siz 4-5 dənə bu pensiya ilə bağlı işə baxırsınız da, bəs siz yaxşı niyə bir konkret bir dənə bu nazirin haqqında ölçü götürmürsünüz ki, mənasız yerə, boş yerə niyə bu cəmaat gəlib getməlidir? Bizim deyirəm, bəyər bizim indi hansı yaşımızdır ki, biz indi günümüzü məhkəmələrdə keçirək. Ona görə məhkəmələrdə o qədər işlər çoxdur ki, onlar praktiki çatdıra bilmirlər. Əslində mənim bildiyimə qədər haradasa qat-qat 5 dəfə, 10 dəfə az olmalıdır o məhkəmələri sayı. Hakimlər də normal baxmalıdır oranı. Və bu səhvlər də bunun nəticəsidir. Heç kəs inanmaz ki, apellyasiya məhkəməsində bir dənə iş 6 il araşdırırlar. 6 il bir iş qalıb apellyasiya məhkəməsində? Bəli, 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 bəli. Yəni, apellyasiya məhkəməsi 4 il, bax bu ömrü verdilər, 4 il qalıb apellyasiya məhkəməsində, 4 ildən sonra buna ömrü veriblər. Yəni, məhkəmələrin vəziyyəti budur. Mətləb bəy, mənim özümün ev işi, mənim səmətənlər, insan dostlar vəzəmizdən yeri maraqlandılar ki, nə oldu, nə oldu. Bizim evi əsəmətənlər gözünüzün qabağında polisin iştirakı ilə 5 sentyabr 2020-ci ildə heç bir məhkəmə qərarı olmadan, heç bir hüquq əsas olmadan dağıtdılar vəşizəsində, uşaqlarımı çölətdilər. 5 sentyabr 2020-ci ildə. Sonradan da başa düşdülər ki, bunu rəsmiləşdirmək lazımdır. 4 sentyabr, baxın, bir gündə arxa tarixlə, bunlar məhkəmə müraciət elədilər Nərminov rayon məhkəməsinə. Nərminov rayon məhkəməsi 2020-də başladı, 2022-nin əvvəlinə qədər davam elədi, sonra apellyasiya, sonra getdi aliyyə, ali qatədə apellyasiya, apellyasiya bir də göndərdi aliyyə. Ali məhkəməsi əmətənlər bizim işlə bağlı, Mədlən müəllim,
4-5 şumundan qabaq son qərar verdi. Yəni belə qərar qəbilələr ki, Qurban Məhmudov sən də Azərbaycan vətəndaşı deyil, o evi zadı olmayıbdır və ola bilməz. Sən demə. Baxın, 5 sentyabr 2020-ci ildə məni, baralarımı evdən sonra atıblar. Məhkəmə qərarı 3 günə qüvvəyə minib. Yəni, qanunla, nəyə doğrudan da güya mən o evləri qanunsuz almışamsa, bulağa mənə izin vermək vəzifədə azadı yoxdursa, məni 5 gündən qabaq o evdən satmalı idilər. Amma 2020-nin sentyabrın 5-ində bunu eləyiblər. Mən o gündən bu günə qədər bunun icarə haqqı var, uşaqlar kirə verirlər, orada burada zürüm çəkirlər, daşlandı orada burada nə qədər malımız mülkümü dağılıb gedibdir. Məhkəmə adi bir mülki işə görə düz hesablayın da 2020-ci sentyabrından 2024-cü ilin 4 ilə yaxın da 3 il hardasa oktyabr, noyabr, 3 il 5 ay 3 il 5 ay bir dərə mülki iş gedibdir. Bunlar mümkün qədər uzadırdılar ki güvədər mi söndürsünlər, nə bilim məni buna sıxsınlar, nə inəsinlər. Budur vəzir, ölkədə qadıqanın yoxdur. Ona görə bugün bizim verişimizin adı belədir ki, bir cinayətkarın qanunu işləyəcəyinə inanmaq özü cinayətkarcasına etinasızlıqdır. Cinayətkarcasına etinasızlıq və ya özünə güvənmədir. Bu baxımdan bütün cəmiyyətimiz, Mətləb müəllim, mən hesab edirəm ki, cinayətkardır. Hamımız, istisnator bir cinayətkarıq. Gözümüz görə-görə seçkin saxtalaşdırırlar. Gözümüz görə-görə ki, Eldar Mahmudov və bandası, Əlin Ağayev bandası, Kamran Əliyev və bandası cinayətkardırlar, rüşvətxordurlar. İnandıq ki, onlar yaxşı aparacaqlar, qanunu iş aparacaqlar. İndi mən istəyirəm bir şey, sizin hüquqşünas kimi fikirizi öyrənim. Bu Eurovision ilə bağlı. Mətləb əmrəm, necə fikirləşirsiniz? Kimsə öz şəxsi həyatını nümayiş elətdirmək üçün para keçirə bilər, keçirmək hüququ olmalıdır, yoxsa yox? Misal üçün, ən azından qumarbazlar, narkomanlar, fahişələr ki, mən para keçirirəm ki, hamı bilsin ki, mən kimin nə ilə məşğulam. Qurban bəy, ən azından heç olmasa milli mentalitet var, milli əxlaq var, milli adət-ənənə var. Məsələn, bizdə bu Avropa ölkələrində bu adi hala çevrilib. Məsələn, sizin o dediyiniz o paradlar, ondan sonra bu geylər, oğlan kişinin kişinin evlənməsi, qadınla qadının evlənməsi. Amma bu Azərbaycan üçün qəbul olunmaz bir məsələdir. Ona görə də belə şey yoxdur, qardaş. Bunu kimsə kim deyib ki, adi hala çevrilibdir. Mən burada İngiltərədə yaşayıram. Burada İngiltərədə nə ilə şeylə görə bilməzsən. Nə ki, güya bunu zorundan gətirir sənə. Para keçirilir ki, gözümə soğuk. Belə şey yox, deyil mi? Zorla yox. Zorla yox. Öz həyatıdır. Ki, öz həyatıdır, özü bilə deyilir. Heç kəs öz şəxs həyatını gətirib mənim şəxs həyatımın o səhrədindən bu yüzə keçirə bilməz. Mənə narahat edə bilməz. Belə şey yoxdur burada. Elədir, elədir. Mən o mənada deyirəm ki, yəni hətta orada elə hallar baş verəcəksə, dövlət, məsələn, borcludur ki, elə halların qarşısını alsın. Yəni, biz gəlsinlər, bizdə Fransada bir neçə ölkədə biz gördük də, məsələn, geylərin paradları, ondan sonra nələr. Bu hakimiyyətin borcudur, vəzifəsidir ki, belə hallar, məsələn, yol verməsin. Amma o demək deyil ki, taş, o cavan-cavan uşaqları sən ömürü götürədir. Bunlar üçün ömürü həbs eləmək adi bir şeydir. Elə bil, şərti bir iş necə elə belə verirlərsə, bunun da ömürü idi. İndi misal gətirdimsə, bu adam heç nə günahsız yerə ömürü həbs olunur. Nə qədər indi belə günahsız insanlar bu dəqiqə həbsxanalarda yatır? Ona görə də bütün hallarda dövlət xalqın marağını nəzərə almalıdır, xalqın tarixini nəzərə almalıdır. İstər-istəməz belə hallar yol verilməzdir ki, dur sən cavan-cavan uşaqlar, özdə mən dedim Namizəd Məlmə, dedim, dedi bir dənə hökümdür, özdə çoxdur orada, bir əndən 50 səhifə, 100 səhifədir, dedim oxu onu, sonra vermən də biraz oxuyum, mən qeydlərlə, sonra fikirəşə görə nə inəmək olar da bunu. Bir o deyil, həmən o Eurovision ilə bağlı, o uşaqların ömrü həbsi ilə bağlı, Namizəd Məlmə də var olmuş. Baş prokuror müavini olmuşsunuz, ölkədə sarif seçilən hüquqşünaslardan birisiniz. Eurovision deyək ki, la bu paradın əleyhinə çıxmaq. Orada vətənə xəyanət, cinayət təşkilinizə yarana bilər. Belə bir şey mümkündür ki? Əlbəttə, əlbəttə. Qətiyyən yol verilməzdir, amma bizimkilərin əlində
Qurban bəy, bizimkilərin əlində çətin tutmaqdır. Tut ki, içəri saldı, sonra maddəsini vermək çox asandır. Bütün işləri elədi. Məsələn, bu sizə misal çəkdiyim o Aydın Qəhrəmanov, bunu həbs eləyiblər, ömrü veriblər ki, güya tamam məqsədindən başqasını öldürüb bu. Başqa iki nəfəri öldürüb. Güya evə tamaha düşüb, evi ələ keçirmək istəyir. Bu adam yaşlı bir adamdır, heç belə xəyalindən də keçmir belə bir şey. Amma bu qədər istindaq gedib, 6 il istindaq gedib, sonra götürüb maddəsini qoyublar, bu cür vəssəm, ömürük gedib. Bizdə maddəni qoymaq problem deyil Azərbaycanda. O aydını nə vaxt bəraat veriblər? 22-ci ildə. 22-ci ildə. Çox maraqlıdır, çox mənim ilk dəfə deyişdirəm. Deməli, artıq 22-nin axırında olub. İndi 23-də də indi də verib, ad verib, məhkəməyə verib ki, təzminat üçün peşinə. Cəmi bunlar 1 milyon nə olan şeydir ki? O, 9 ilin qabağında 1 milyon nədir ki? Buna heç nə, 104 min kəsiblər, ya 105 min kəsiblər, o belə. Bu Gevrevicin məsələsində 29 deyəsən də adam nəfərə tutublar. Onların içərisində bilmirəm, bir ya bir neçə adama ömürlük həbs veriblər. Vətənə xəyanət maddəsi veriblər. Sanki bir adam əgər deyirsə ki, mənim mentalitetim siz deyə kimi uyğun olmayan hərəkətlərin reklamını mənə eləyir. Demir ha ki, mən o adamın şəxsiyyətin əleyhinəyəm. Adam özü bilər ki, bu dörd divan arasında nə iş görür. Amma bu adam əgər küçəyə çıxırsa, bu da mənim ailəmə, qadırma, qızıma, körpə uşağıma pis təsir edirsə, mənim haqqım var ki, etiraz edəm. Deyə bu qardaş, getir evinə. Bu adama bu sözü dediyinə görə əslən vətənlər, vətənə xəyanət veriblər, kişilər. Vətənə xəyanət. Millət elə bir vecindən deyil, hiçəsinin vecindən deyil ki, bu necə ola bilər axı? Bu vətənə xəyanət ilə bu işin nə adiyyatı var? İndi belə çıxır ki, millət hamısı əxlaqsız olmalıdır. Seksual orientasiyasını dəyişməlidir hamı. Ki, vətənə xəyanət olmadı, vətən xəyanət olmadığı sübut eləsin. Bu dövləti kim belə idarə edir? Ay millət, ayılın ha. Sonra gec olacaq. Qurban bəy, bu Qurban bəy, bu bizim indiki vəziyyətimiz bir necədir? Bir cümlə ilə belə ifadə eləmək olar ki, biz öz gücsüzlüyümüzlə barışmışıq. Ümumi millətə mən bunu şamil edirəm. Təhsil bəy. Çox təəssüf ki, biz bunu məsələn qəbul eləmişik. Və çoxları da bunu təbii baxır. Hətta bəziləri də tutaq ki, bizi qınayır. Bizi qınayır ki, deyirlər, sizə belə çox lazımdır. Güya biz ən böyük çətinliyimiz ondadır. Biz real vəziyyətlə gələcəkdə necə bunların vəziyyəti ola bilər? Onu bu cəmaata izah eləyəmirik. Başlanmır ki, qardaş, sən bir günləri yaşamırsan, sən bir gün sürünürsən. Halbuki sən belə yaşaya bilərsən. Bax, sən nə iş yeri dərdi çəkməzsən, nə normal pensiya dərdi çəkməzsən, nə uşaq pulu dərdi çəkməzsən, nə o neftdən, qazdan gələn gəlirdən halal pulu alarsan, onun dərdini çəkməzsən. Bunu biz bunlara müqayisə eləyə başa sala bilmirəm ki, qardaş, sən bu yaşayı, bu sənin yaşamağın yaşamağı deyil. Sənin yaşamağınla yaşamağın bilinmir, fərq eləmir. Çünki sən bu cür yaşamırsan, sürünürsən də. Həyatın, bilirsən ki, sənin həyatın gedir, boş yerə gedir. Bilirsən ki, sən məhv olub gedirsən, yenə də bu haqsızlığından barışırsan, dinmirsən. Sən birinin uşağına görə, birinin nəvəsinə görə, bir özünə görə. Budur, bizim bəlamız budur, Qurban bəy. Mətləb bəy, mən bəyəkləri danışdım, fikrim yarımca qaldı. Bugün gün ota mənə bir Azərbaycandan qadın zəng eləyib, ailəsinin, uşaqlarının, iki oğlunun başına gələn müsibətləri danışdı. Bəzə önkü də ağlayıb danışanda da bütün adamı çəkilir. Axırda mən ona dedim ki, gəlin mən sizə bir məsləhət verim ki, vəkil tutun. Dedi, vəkilimiz yoxdur. Dedi, bəs niyə vəkil tutmamışsınız? Dedi, bizə dedilər ki, vəkil neynirsiniz ki? Deyirəm, bacı, sən müstəntiq sənin oğlu tutandı, prokuror iddiam eləndi. O sənə deyir ki, vəkil tutmur. Əvvəl istindaqda 5 min istəyiblər, verməyib. Məhkəmədə 13 min xərclərə çıxıb. Oğlunun birini 6 azadda məhkəmədə verirlər. Özlərinin müdafiə edildiyinə görə, 3 dənə qeyd düşüb bunların üstünə şəhərin mərkəzində. Biədəb söhüşlərinin hakimini, bunlar da müqamə göstəriblər. Sonra polis başlayıb bunları birinə 6 ay verib, birinə şərt iş verib. 6 ay cəzanı çəkib qutarandan sonra qadın deyir ki, 10 gündən bir 2 dənə polis gəlir bizim evimizə.
ki gelmişim mesela çay içeyim, ne bileyim, gel uşaqlara aparırlar, ananın zehva ne var? Növbət dəfə deyir, yenə mənim oğlum gəldi, aparırlar polisə. Bu dəfə polis də o qədər döyüblər ki, uşağı. Deyir, döyən polislər özləri haldan düşüblər. Ana deyir, mən, nəsə də çox belə dəhşət şeylə danışır. Ana deyirəm ki, bəs çıxın Xural TV-yə, danışın da, müraciət eləyin dövlətə, dövlət başçısına. Kimə istəyirsiniz? Dərdinizi danışın. Deyir, qorxuram. Deyir, nədən qorxursan? Deyim, mənim də aparırlar. Mətləb bəy, ölkədə elə bir şərait yaradıblar ki, ana, deyirin, bəs Valide xanım da sənin kimi anadır. Bəs Valide xanım niyə qorxmur balasının haqqını neçə illə tələb edir? Ay ana, sən nə tələb eləmirsən? Deyim, mən qorxuram axı. Salam, qurban müəllim. Salam eləyəkim, bu efirdəsiniz. Qurban müəllim, salam mələküm. Aleyk salam, buyur efirdəsiniz. Buyurun. Söz sizde. Sizi narahat edeyen Şabanov'dur. Hansı Şabanov? Veli Şabanov, Manet oğlu. Buyurun, buyurun. Efirdəsiniz, kardeş. Sizi halka eşitir. Sözü varsa deyin. Benim sözüm çoktu intihası. Ne bileyim, ne diyeyim size? Siz zəng eləmişsiniz, qardaş, zəng eləmişsiniz. Söz varsa deyin. Qurban müəllim, siz çox gözəl insansınız. Estağfurullah, elə bir gözəlliyimiz də yoxdur. Buyurun. İnsan kimi deyirdi o. Qardaş, sizi xalq eşidir, sözü var mı deməyə? Efirdəsiniz, canlı efirdə. Buyurun, buyurun, canlı efirdəsiniz, buyurun. Eyb yoxdur, rahat vaxta zəng eləyək. Mənim özüm dövlət vəzifəsində işləyirəm, Mirza Rusiyada. Rusiyada sizi narahat eləyir. Buyurun, buyurun. Qardaş, siz çətinlik çəkirsiniz danışmaqda. Sonra danışarıq. Deyəsən, sizdə problem var. O texniki yəqin problemi var. Ona görə, qardaş. Qurban bəy, o Sarvan bəyin cərmələnməsində məlumatınız var. Niyə görə cərmələnim ki? Təzə hadisədir. Deməli, bu vərəqələr... Haliyəndə biz rayonlardan zəngərlə apardı. Bunun da bir səlahiyyətli nümayəndəsi olub Qobustanda. O da deyir, mənə bilmiyorum, 40-dən 50 dənə vərəq göndər. Bu da göndərib, 20 yanvara göndərib vərəqələri. İndi o Qobustana aparmalıymış, həmin səlahiyyətli nümayəndə. Sonra yoldaşı zəngərib ki, bəs mənim yoldaşım polislər tutdu apardı, vərəqələri göndərmə də bura. İndi mən bilmirəm, indi... Başqa şeyə görə tutublar onu. Nəyə görə? O sözsüz ki, həm seçki ərəfəsində bizim telefonlarımız dinlənilirdi. Mən da indi bəlkə də o Sarvan müəllimdə telefonu dinləyiblərdi. Hansı rayonasa vərəqə göndərsə, onu aparıb sabit bir sutka saxlayıblər. Onu danlayıblər. Sonra da deyiblər ki, bəs sən o bir kanallara çıxma, neynəmə öz yerində. Sonra da bu da tutanda onu Sarvan bəy də götürüb zəngirib bir iki dəvə belə həm ağlamalı da, həm də gülməli də vəziyyət. Götürüb zəng eləyib 102-yə, 2 dəfə, 3 dəfə, 5 dəfə zəng eləyib. Kəşib, bu kimdir, niyə bilir? Oradan Qobustan polis idarəsində rəisi Sarvan bəbdərə məktub yazır ki, bəs xaric edəm, gəlin bura. Gəlin burada izahat yazın. Bu da deyir, və mənim elə bir öhdəliyim yoxdur, sənin yanında gəlin izahat yazın. Sən izahat yaz ki, sən bu vərəqələri alan-alan niyə tutubsan? Sən özün bilmirsən ki, qanuna görə məsuliyyət daşıyırsan, 159-cu maddə görə sən orada iş gözləyir ki, sən niyə man olursan belə şeylərə? Nəyəsə, hər dəfə məktubu alanda zəng eləyib 102. Sonra da, axırında da 102-yə zəng eləyəndə biraz əsəbləşib, nəsə, biraz o da iş istənəndə hərdən birdən bəzi sözlər deyir də, bunların layiq olduğu sözləri. Bəzi sözləri deyib, heç nə, 102-də də götürüblər, bunu diskə yazıblar, göndəriblər Suraxani, Suraxani polis dərzə, çağırıblər,
50 maç zərb eləyiblər. Çox dəhşətli vəzdi. Hə, bu da gedib apar, deyiblər öz xoşuna verirsən ver, verməsən o daha ağır vəziyyətdədir. Qeybət ki, mənim vərəqələrimi bu adam götürən adamı tutub, siz onun haqqında ölçü götürməyəcə mənim haqqımda ölçü götürürsünüz. Mən indi bu ölkədən nə gözləyirsən? Siz heç o qadından nə siz gözləyirsiniz? O yazıq, o qadın... Sərvan bəy sevinsin, gəl ona vətənə xəyanət maddəsi verməyiblər. Hə, deyir, deyir, kəşfəcənə şükür. İndi əgər bunlar bu cür vəziyyətdədir bu dəqiqə, indi reallıq budur. İndi ona görə o qadını qınamıyor, qadın qorxması təbidir. Uşaqların gözünün qabağında məhv eləyirlər, bu yazığın da əli heç yerə çatmır. Mətləb, mənim deməli, istər polis, istər məhkəmə, istər istindək orqanları, açıq şəkildə Azərbaycan xalqına qarşı müharibə aparırlar. Siz elə bir bu hadisələr fərdi olur deyə, ayrı-ayrı rayonlarda, ayrı-ayrı adamlara qarşı olur deyə, kütləvi ilə bilinmir. Yəni, cəmatı xəbəri yoxdur. Əslində, baxsa bu kütləvi hücum təşkil ediblər, neçə illərdə bu davam edir. Adamları şərləyirlər, qanun səbs edirlər, elə vəziyyət yaradırlar ki, insanlar qaçır ölkədən, ölkəni boşaldırlar, belə böyük sürətlə boşaldırlar. Çox adam deyir ki, niyə itiraz yoxdur? Qardaş kimi itiraz eləməlidir ki? Siz bilirsiniz də, adətən xaricə gedənlərin ən azı 18 yaşı var, ən azı qabiliyyətli insanlardır, pulları var, imkanları var, gedə bilirlər. Bunu nəzərə almaq lazımdır. Yəni, gedən adamların 90%-i ali təhsilləri var, qabiliyyətləri var, ümumiyyətlə də cəsarətli insanlardır. Bu adamda gediblər ölkədən. Qalan adamların ya pulu yoxdur, ya imkanı yoxdur, ya bilməm, qorxur, çəkinir, nəsə problemi var. Həm də az adam var ölkədə. Kimə təcə eləyəcəkdir ki? İləməliyə bütün dövləti, eləyib polis şey, rejimi, bütün dövləti polislə idarə eləyir. Hamı icazə verir ki, nəyini istəyirin bu xalqı alçaldın, sındırın əzin, tək mənim əleyhimə söz deyilməsin. Xalq almasın ayağa. Belə bir vəziyyət var. Ona görə cəmatı xəbəri yoxdur ki, ayrı-ayrı məhkəmələrdə, polis orqanlarında hər gün insanlar alçaldılır, təqib olunur, öldürülür, zorlanır və qaçırdırlar. Cəmatı qaçmağa məcbur edir. Kütləvi surətdə bu şey baş verir. Bütün rayonlarda, bütün polis idarələrində, bütün məhkəmələrdə. Bir məhkəmə deyə bilməzsən ki, o məhkəmədə sən haqqını pul rüşvət vermədən, nə bilim, qanuna uyğun olaraq təmin edə biləcəksən. Mümkün deyil. Nisbət deyəndə ki, kimsə bəraət alırsa, mən təəccübləndim ki, ilahi, bu nəsə bəraət ala bilib ki, ya rüşvət verib, ya bir adamı çıxı ortalığa, ya nəsə baş verib. Bu ölkədə bəraət almaq, məsələn, tərtər işində nəyə görə bəraət verməyə məcbur oldular? Çünki biz xalq olaraq birləşdi ələ verdik, elə bir kütləvi iş apardıq ki, rejim gördü ki, bu işin axırı xalqın ayağa qalxması ilə sonuçlana bilər, bunların sonunu gətirə bilər. Məcbur qaldılar, bu etirazı qarşılanmaq üçün müaddim atdılar. Qardaş, Eurovision adı ilə adamlara vətənə xəyanət veriblər. Ay insanlar, adam deyibdir ki, mən istəmirəm sən mənim şəhərim ortasında öz şəxsi həyatını nümayiş elətdirəsən. Çünki mənim şəxsi həyatıma bu ziyan vurur. Övladının tərbiyyəsində pis təsir. Mən bunu belə qəbul edirəm. Buna orada yalandan maddələr qoyublar ki, güya bunlar hakimiyyəti devirməyə cəhd ediblər, hazırlıq görüblər. Belə bir uydurma maddələr qoşulara. Rumi, qaldı ki, belə, siz deyirsiniz ki, nə olardı ki, nə xoşbəxtli olardı ki, bu millətin çox demirəm, 1%-i. 1% qolun çırmayardı, haqsızlığa qarşı müqamət göstərədi, mübarizə aparardı. Onda bu mühafizə orqanları da belə bu dərəcədə yəni, özbaşınalıq eləməzdi. Təsəvvür edin, seçki vaxtı mən Mərkəz Seçki Komissiyasının qanun istəmələrindən müraciət eləmişəm baş prokurora. Baş prokuror göndərib mənim müraciətimi. Daha doğrusu, Mərkəz Seçki Komissiyası qərar qəbul edib mənim müraciət məsələsində ki, yazınca biz sizin başdan ayağa fəaliyyəti saxtakardan ibarətdir, qanunsuzdan ibarətdir, siz dövləti cinayət törədirsiniz. Bu faktları göstərmişəm. Göndərib baş prokurora, baş prokuror göndərib İstintaq İdarəsində, prokuror İstintaq İdarəsində. Mənə dəvət ediblər. Bunlar özlərini elə aparırlar ki, güya bunlar süddən çıxmış qaşıqdırlar. O cür belə güya mədəni surətdə danışmaq, ondan sonra çay gətirtmək, belə filan. Burada da prokuror haqq verdi Mehrabov biri var. Mənim müraciətimi ona göndərdilər. Xeyri söhbət eləmişik bunun. Sonra deyirəm ki,
bir daha nəzər tutmuşdum ki, ta ki bir saatdan çox olmasın, mən gözləyənlər var da, mən getməliyəm. Bu çəkdi, bu danışıq, izahat vermək, ondan sonra danışmaq necə olur, mənə deyir ki, harada, nə hadisə olub. Gördüm, 2 saat çəkdi bu, dedim, mən gedəsi oldum. Sən əvvəldən demişdim ki, xəbərdarıq eləmişdim ki, bəs mən getməliyəm də, işim var, gözləyirlər məni. Nəsə, bu harasa çıxdı, mən də çıxdım. Çıxdım, gəldim, gəldim maşasından, gördüm, danışıq 2 dənə polis gəldi. Mən nə məsələdir? Dedi ki, bəs bizə dedilər ki, sizi tutub aparaq ora. Bir dəyə gözləyin. Dedim, sizin ağınız başınızdadır, siz fikirləşirsiniz, nə danışırsınız, siz kimsiniz, sizin prokurorunuz kimdir, sizin nə haqqınız var bu cür danışırsınız da, valla bizim deyil, pavonumuzu çıxartdıracaqsınız, biz işdən çıxartdıracaqsınız, nə edirsiniz. Bunlar o qədər də harunlaşıblar ki, bunlar bilmirlər ki, kimlə necə danışsınlar, bilirsinizmi? Ona görə də mən o bayaq dediniz o qadın, onu mən başa düşürəm, onu mən düzdür, onu mən dəstəkləmirəm onun adımın. Çıx, xaray sal, uşaqların müdafiəsinə qalx. Yoxsa necə yəni, nədən qorxursan? Ona görə də bu insanların biz görünür, bu insanlardan işləmək lazımdır.